رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، değerli mühterem kardeşler, alemlerin Rabbi olan Allah'a sonsuz hamd senalar olsun. Onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine, ehli beytine ve kıyamet gününe dek onlara güzel şekilde tabi olanlara Allah'ın salavatı, salamı, hayır duası ve bereketi olsun. En birinci Allah'a hamd olsun ki bizleri böyle bir güzel, hayırlı meclise cem edip toplayıp həqiqətən də elm məclislərində iştirak etmək, elm öyrənmək üçün bir yerə toplanmaq əzəmətli, böyük, fəzilətli bir ibadətdir. Peyğəmbər sallallahu aleyhi və səlləm elm məclislərini bu dünyadakı cənnət bağçaları adlandırır. Bu dünyadakı cənnət bağçaları elm və xeyir məclisləridir. Allah-u Teala'nın mələkləri elm məclislərində iştirak etmək üçün evindən, yaxud da iş yerindən yola çıxıb dərsə gələn şəxslərin ayaqlarının altına öz qanadlarını sərərlər. Allaha razılıq əlaməti olaraq öz qanadlarını sərirlər elm məclislərində elm öyrənmək üçün evindən, iş yerindən yola çıxıb gələn şəxsin ayaqlarının altına. Elm məclisləri Allah Taala'nın rəhmətinin, sükunətinin, əminamanlığının enib nazil olduğu məclislərdir. Elm məclislərində iştirak edənlər ilə Allah Taala səma əhlinin yanında övünüb fəxr edir. Onlar ilə övünüb iftixar edir, fəxr edir. Elm məclisləri Allahın rəhmətinin, sükunətinin, əminamanlığının enib nazil olduğu məclislərdir. Elm məclisləri, xeyir məclisləri insanın imanının sabit qaldığı, ibadətlərinin qorunub saxlanıldığı, insanın dində, İslamda qalıb, sabit olub, azıb ayağının sürüşmədiyi məclislər sayılır. Dəyərli cəhamat, iman artır və azalır. O qədər artır ki, dağlardan da böyük olur. O qədər azalır ki, zərrədən də xırda olur. Allaha ibadət, itaat etməklə iman artır, günahlar və asilişlər ilə isə azalır. İman güclənir və zəiflənir. İman yenilənir və köhnəlir. Bunlar hamısı əhlüsünnə və cəmaətin etiqadıdır iman haqqında. Bu iman yalnız üç yerdə artır. Üç yerdə güclənir. Üç yerdə təzələnir. Dəyərli cəhamat, dördüncüsü yoxdur. Ancaq bu üç yerdə insanın imanı artır, cüzlənir, təzələnir. Bunlardan birincisi, əməli salih, xeyirxah insanlar ilə oturub, durub yoldaşlıq edən zaman. Əməli salih, xeyirxah, Allaha zikr edən, sənə ibadəti, itayəti xatırladan insanlar ilə oturub duranda imanın artır. İman cüzlənir, özü təzəliyirsən. İkinci, məscidlərə çoxlu gəlib gedəndə. Cəmaat namazlarında iştirak edəndə insanın imanı artır, İslamı ibadəti güclənir, özündə yenilənmə təzəliyi baş verir. Məsciddə cəmaatla biri namaz qılanda. Üçüncü isə elm məclislərinə gəlib orada iştirak edəndə. İman artır, insan güclənir, özündə bilmədikləri şeyləri öyrənə-öyrənə təzələnmə və yenilənmə işləri gedir. Bu üçü mütləq insanda olmalıdır. Əgər ikisi olub biri olmasa, məsələn, məscidə gedir, gəlir. Elm məclislərində iştirak edir. Amma oturub durduğu insanlar zəlalət əhlidir. Fərri adamlar deyil. O insan imanda, İslamda sabit qala bilməyəcək. Yaxşı insanlarla oturub durur. Elm əhlin, elm məclislərini sevir. Ancaq buradan bura məscidə gəlir. Namazlarda yoxdur. O insan sabit, salamat qala bilməyəcək. Bu üçü də insanda olmalıdır. Elm məclislərində iştirak eləmək, yaxşı xeyirxah insanlarla oturub durmaq, məsciddə cəmaat namazlarında olmaq. Məhz bu gün, dəyərli qardaşlarım, hansı ki qarşıdan artıq yay fəsli gəlir. Biz artıq yaz bitir, yay fəsli gəlir və yay fəslində ehtiyac var ki, müsəlmanları, ibadət əhlin
xüsusi bir əməl var, ona hazırlayasan. Çünki yayda ən çox əziyyət seçilən ibadətlərdən biridir. O da sübh namazı. Sübh namazına oyanmaq. Sübh namazın vaxtı-vaxtında imamla birlikdə məsciddə qılmaq yay fəslində insanların ən çox əziyyət çəkdiyi məsələdir. Biz ən birinci sübh namazına necə edə bilərik ki, rahatsa oyanaq, gələ məsciddə cəmaatla birlikdə namazın qılaq, onu öyrənəcəyik. Sonra ümumiyyətlə sübh namazının fəzilətini, onu cəmaatla birlikdə gəlib qılmağın fəzilətini inşallah öyrənəcək. Ən birinci, dəyərli qardaşlar, sübh namazın vaxtında oyanıb, gəlib cəmaatla birlikdə imamın arxasında məsciddə qılmaq üçün səbəblərdən Allaha dua etmək. Allahdan səmimi qəlibdən sidq ürəyinə istəmək. Əli açırsan, Allahım, mənə sübh namazını vaxtı vaxtında imamla birlikdə məsciddə qılmağı nəsib elə. Çevrilirsən üzü qibləyə tərəf, istəyəndə 3 dəfə, bəlkə də daha çox Allahdan onun qabağında zəifliyini göstərərək Allahdan istəyirsən. Səmimi qəlbdən. Allaha dua eləyib, Allahdan istəmək. Ona görə ki, dəyərli qardaşlarım, bütün xeyirlərə çatmağın yolu Allaha dua eləməkdir. Nə xeyir var? Sübh namazda onlardan biri də axı. Allahdan istəmək. Bütün zərərlərdən, şərlərdən qorunmaq üçün yenə Allaha dua eləməlisən. Allahım məni bidətdən qoru. Allahım məni şişdən qoru. Allahım məni içkidən qoru. Allahım məni zinadan qoru və s. Allaha dua edib Allahdan istəmək. Sonra dəyərli qardaşlarım, sübh namazına rahatsa oyanıb, gəlib məsciddə imamla birlikdə namazı qılmaq üçün vaxtında yatmaq. Bildiyimiz kimi yayda gecə qısa olur, gündüz uzun olur. İşə namazını qılıb bitirdikdən sonra yatmaq dəyərli qardaşlar. Onsuz da işə namazı saat 10-dadır. Yəni sən vaxtını səmərəli bölsən, İşayə qədər bütün işlərini eləyib qutarasın. Yəni, səhər ucu saat 5-də günəş çıxı elə dörmə. Ruzu da qazanasın, narasa gedəcəkdirsə, gedib gələsən, elm öyrənirdirsə, elmi də öyrənəsən, hər bir şeyi elə qutar, işayə qədər. İşanın azanı oldu, getdin işa namazını qıldın, işədən sonra başı qoyub yatıb dincəlmək. Ən əsas səbəblərdən biridir, sübh namazına vaxtında oyanmaq üçün. Gəlib məsciddə cəmaatla birlikdə qılmaq üçün. Ondan sonra, dəyərli qardaşlarım, gündəlik yaşayışa, geyməyə, gedib gəldiyin yerlərə, yeməyə, içməyə fikir vermək. Bəli, bunlar hamısı insanın islah imanda, ibadətdə olmağına təsir edir. Eləcə də asilikdə, günahda olmağına təsir edir. Yəni, elə şeylər ye içki, elə qidalan ki, səni sübh namaz oyada bilsin. Sübh namazına oyana biləsən. Elə gündüzü yaşa ki, günahlardan özü qoru ki, sübh namazına vaxtında oyanıb gəlib məsciddə cəmaatla birlikdə qıla biləsən. Bu şeyə fikir vermək. Sonra bilirsən ki, sən zəifsən oyanmaqda. Vaxtında oyana bilmirsən. Qardaşlardan, tanış insanlardan xahiş eləmək. Məni sübh namazına oyat. Ayıb deyil ki, ondan istədiyin şey sənin dünyada və axirətdə xoşbəxt və ya bədbəxt olacağın bundan asılıdır. Xahiş edirsən ki, əz qardaş, sən sübh namazına oyananda mən də zəng edirəm. Əksər insanlar fikirləşir ki, belə desəm, o qardaş fikirləşir ki, demək mən sübh namazına durmuram. Başlayır şeytan ortada vəsvəsələr verməyə. Sən eləcə demək, o elə düşünər ki, sən sübh namazına oyanmarsan. Təkəbbürlü yaxud da belə deyək, utanqaclıq dırnaq arası. Bil ki, təkəbbürlü və utanqac olan adam heç nəyə nail ola bilməyəcək bu həyatda. Yəni, utanmaq nədən? Yəni, xeyir işlərdən, xeyir işləri görməkdən utanmaq. Buna görə xahiş edir ki, əziz qardaş, oyananda sübh namazına məni də oyat. Məni də çağır, məni də gəl, götür, gedək məsciddə, cəmaatla birdə namaz qılaq. Bax, bu əsas səbəblər, dəyərli qardaşlarım. Və sübh namazının fəziləti. Peyğəmbər s.ə.v. buyurur ki, hələ bu sübh namazının fəzilətidir ha. Mən indi onu cəmaatla bir məsciddə qılmağı da danışacağım. Allah Rasulü s.ə.v. deyir ki, mən salləl barudeyni də xaləl cənnə. Kim iki sərin, soyuq vaxtda olan namazları qılsa cənnətə daxil olacaq.
O iki sərin, soyuq vaxtı olan namaz hansıdır? Gecənin ən soyuq vaxtında olan sübh namazı, bir də gündüzün ən sərin vaxtında olan asr namazı. Bu iki namaza Allah Rasulü s.a.v. xüsusi toxunur. Sübh namazı sənin, mənim cənnətə girməyim üçün səbəbdir. Cənnətə girmək istəyirsənsə, sübh namazın, asr namazın qılıb saxlamalısan. Sonra Peyğəmbər s.ə.v. deyir ki, Lən yəlicən nərə əhədun sallə qablə tuluğ şəmsi və qablə qrubihə. Yəni, əl-fəcrə və əsrə. Günəş çıxmamışdan qabaq ki, namazı qılan. Günəş batmamışdan qabaq ki, namazı qılan şəxs əsla və əsla cəhənnəm oduna düşməyəcək. Günəş çıxmamışdan qabaq ki, namaz sübh namazıdır. Günəş batmamışdan qabaqçı namaz asr namazıdır. Bu iki namaza yenə xüsusi toxunur. O adam cəhənnəmə düşməyəcək. Dəyərli qardaşlarım, Allah Rasulü sallallahu aleyhi və sələm buyurur ki, mən sallə subhə fəhu və fi zimmətilləh. Kim sübh namazını qılarsa, Allah Teala həmin adamı özü qoruyar. Özü himayəsini alar. Fənzur yəbnə ədəmə, lə Yətlubənnəkə Allahu min zimmətihi bir şey. Ey insan, bax, Allah Teala səni qorumaq üçün səndən başqa heç nə istəmir. Səni qorumaq üçün səndən bir dənə əməl istəyir. Sübh namazın qılsan, mən səni qoruyub saxlayacam. Dəyərli qardaşlar, bütün bunlar hamısı sübh namazının fəzilətin göstərir. Ondan sonra biz toxunluq sübh namazı haqqında olan başqa hədislərə Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, يَتَعَاقَبُونَ ف۪يكُمْ مَلَائِكَةُ الْلَيْلِ وَمَلَائِكَةُ النَّهَارِ Gece ve gündüz meleşleri sizin aranızda növbelikle yerlerin değişirler. وَيَجْتَمِعُونَ ف۪ي صَلَاتِ الْفَجْرِ وَصَلَاتِ الْعَصْرِ Sübh ve asr namazında onlar toplanırlar. ثُمَّ يَعْرُجُ الَّذ۪ينَ بَاتُوا ف۪يكُمْ Gecə sizinlə bərabər olan mələk sübh namazı qalxır Allahın huzuruna. Fəyəsəluhum rabbuhum və huvə ə'ləmu bikum. Keyfə tərəktum ibadə? Rəbbiniz o mələklərdən ən yaxşı bildiyi halda soruşur. Mənim yanıma gələndə mənim qulum neyiniyirdi? Mənim yanıma ki, gəldiniz. Mənim qulum neyiniyirdi? Fəyəqulunə tərəknəhum və hum yusallun və ətəynəhum və hum yusallun. Biz onu tərk edəndə o namaz qılırdı, yəni sübh namazın. Biz onun yanına gələndə o sübh namazın qılırdı. Dəyərli qardaşlar, bu olduqca əhəmiyyətli məsələdir. Çünki sübh namazı müşahidə olunur. Allah subhanahu ta'ala və onun mələkləri sübh namazı müşahidə edirlər. Yəni, cahidə ən çox ibadət əhəmiyyətlidir. Əziyyət çəkdiyi məsələlərdən biri. Sübh namazı. Bəlkə də orucu o qədər əziyyət çəkmir. Amma sübh namazında o qədər əziyyət olur. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm sübh namazı haqqında buyurur ki, İnnəkum sətəravnə rabbəkum kəmə təravnə həzəl qamara. Lə tudamunə fi rüiyyətiyi. Həqiqətən də siz Rəbbinizi heç bir məşəqqət, sıxıntı yaşamadan Qiyamət günü görəcəksiniz. Necə ki, bu parlaq ayı heç bir sıxıntı, məşəqqət, qarşılıq olmadan görürsünüz. O şəkildə Allah subhanahu ta'ala qiyamət günü görəcəksiniz. Yaxşı, Allah ta'ala özün kimə göstərəcək? Qiyamət günü Allaha hansı gözləri baxacaq? فَاِنْ اِسْتَطَعْتُمْ أَلَّا تُغْلَبُ عَنْ صَلَاتٍ قَبْلَ تُلُوعِ الشَّمْسِ وَقَبْلَ غُرُوبِهَا فَفَعَلُوا Allahı görəcək. Sübh və asr namazın qılan şəxsdir. Sübh namazı Allahı görmə səbəblərindəndir. Sübh namazın qılan şəxs Allah subhanahu və tealanı görəcəkdir. Ona görə dəyərli qardaşlarım, bu namazlara xüsusi əhəmiyyət vermək. Sübh namazına. Allah Rasulü s.ə.v. buyurur ki, ən fəzilətli namaz sizin cümə günü cəmaatla birlikdə məsciddə qıldığınız sübh namazıdır. O sübh namazı ki, hələm onun iki rükət sünnəti, azandan sonra iqamədən qabaq qılınan iki rükət səssiz qılınan sünnət namazı. Dünya və onun içərisində olan hər şeydən xeyirlidir. Dünya və onun içərisində nə varsa, hər şeydən xeyirlidir
Sübh namazın iki rükət sünnəti. Hal belədirsə, gör indi onun fərzi necədir. Gör indi onun sən fərzin əgər qılsan, bu nə qədər böyük və fəzilətdir. Əz qardaşlarım, və bu namazı məsciddə cəmaatla birlikdə qılmaq. Bax, indi buna toxunmaq istəyirəm. Peyğəmbər s.ə.v. buyurur ki, İşa namazın cəmaatla birlikdə məsciddə qılan şəxs gecənin yarısın ibadətdə keçirmiş kimi savab qazanır. Yəni, gecələ məğribdən sübh azanına qədər. Məsələn, 10 saatdır mı? Elə bil ki, 5 saatı sən dayanmadan ibadətə keçirmişsən. Sənə o savab yazdır. Sübh namazın cəmaatla birlikdə məsciddə qılan şəxs bütöv gecəni ibadətdə keçirirmiş kimi savab yazır. Allah Teala ona o savabı yazır. Bütöv gecəni ibadətdə keçirmə savabı. Sübh namazın gəlir cəmaatla birlikdə namaz qılmaq. Peyğəmbər s.ə.v. buyurur, gecənin zülmət qarandığında məscidə gedənləri sübh namazın qılmaq üçün müjdələ. Həqiqətən də onlar qiyamət günü hər tərəflərindən bir nurla əhatə olunacaqlar. Gecənin zülmət qarandığında məscidə gəlib sübh namazın qılmaq. Allahın müjdəsi var sənin üçün. Allah Rasulu Muhammed sallallahu aleyhi ve sellem sübh namazın gəlib məsciddə qılmaq və oturub zikirləri eləmək ta ki gün batana qədər buyurur ki, kim gəldi sübh namazı məsciddə qıldı. Oturdu zikirlərini elədi. Gün çıxdı, duha namazını qıldı. Tam şəkildə həcc və ümrə eləmə savabı qazanır. Həcc İslamın rükunudur. Ümrə də ən fəzilətli ibadətlərdəndir. Həcc və ümrə eləmə savabı qazanır. Dəyərli qardaşlar, məsələ bu qədər əzəmətlidir. Yəni, sübh namazı buna təmbəllik eləmək olmaz. Səbəblərdən yaxşı yapışmaq, səbəbləri doğru götürmək və sübh namazında gəlib məsciddə cəmaatla birlikdə imamın arxasında bu namazı qılıb əda etmək. Və biz onu gördük ki, sübh namazın qılmaq Allahın sənə köməkliyini gətirir. Allah Teala özün sənə qiyamət günü göstərəcək. Sən Allaha qiyamət günü görə biləsən. Allah Teala səni cəhənnəm oduna atmayacaq. İnsan sübh namazı məsciddə cəmaatla birlikdə qılanda gecənin hamısını ibadətə keçirmiş kimi sayılır. Bugün əksər belə bax elimsizliyimizin səbəbi ruzunun az olmağının səbəbi. Bəlkə də ruzu çoxdur, amma onun bərəkətinin olmamağının səbəbi. Ruzumuz var. Səbəb bərəkətdən gəlir, o yoxdur. Söz-söhbətlərin səbəbi məhz cəmaat da namazı məsciddə qılmağı tərk etməkdir. Ona görə bu əmələ fikir verin. Vaxt qabaqdan yaydır. Yəni indi sübh namazı ağır bir vaxtdadır. Əziyyətli bir vaxtdadır həqiqətən. Lakin Allah üçün çalışsaq, yəni azanın səsini eşidirsə, azanın səsi qulağına gəlirsə, bil ki sənin üzərinə hazırlaşıb namaza getmək vacibdir. Namaza getmək vacibdir. Bu vacibin hökmü barəsində alimlər ixtilaf edir. Bəzi alimlər deyir ki, vacibdir, yəni getməsən evdə qıldığın namaz sayılmır. İş yerində qıldığın namaz sayılmır. Azanı eşidib namaza getmirsən sən. Bəzi alimlər deyir ki, bu vacibin mənası odur ki, namazın sayılır, amma o vacibi tərk eləməyə görə günah qazanırsın. Ona görə heç bir qorxu yoxdursa, xəssəri yoxdursa əz qardaşların sübh namazına gəlib məsciddə iştirak eləmək. Baxın, Peyğəmbər s.ə.v. deyir. Münafiqlərə ən ağır gələn namaz sübh namazı ilə işa namazıdır. Biri gündüzün ən yorğun vaxtında olandır, biri də gecənin ən şirin vaxtında olan, yuxunun şirin vaxtında olan namazdır. Əgər onlar bu iki namazı sübhlə nişanı məsciddə qılmağın nə qədər fəzilətli olduğunu bilsəydilər, iməkliyə, sürünə belə olmuş olsa, məsciddə gəlib o namazı cəmaatla birlikdə məsciddə qılardılar. Söhbət ayaq üstə gəlməkdən, maşından getməkdə qalmışlar. Sürünə. Yəni, hər şey yoxdur, bir sürünə gəlmək qalır. Ona görə, əz qardaşlar, bu namazlara fikir vermək. Hətta ziyalı insanlar, elmli insanlar deyir ki, müsəlmanlar o vaxtı qalib olub, qələbə çalacaqlar
cümə namazında toplandıqları kimi sübh namazında məsciddə toplansalar. Onda onlardan qorxun. Onlara heç kim bata bilməz. Amma əgər onlar cümə namazında Allah bərəkət versin, bayram namazında yer yoxdur. Amma sübh namazında baxırsan, bir nəfər, iki nəfər, üç nəfər. Onda bilin ki, hələ onlar zəifdirlər. Onlara batmaq olar, onlara nə istəyirlər? Çünki Allahın himayəsi, Allahın köməkliyi ancaq bununla gəlir. Bu namazı qoruyub saxlamaqla. Mən də əz qardaşlarım, əvvəla özümə, sonra da sizlərə, xüsusən də bu cür gözəl, rahat ibadət eləmək üçün şərait olan bu kətdə, bu şəhərdə namazları qoruyub məsciddə qılmaq, ələl xüsusda sübh namazı. Ələl xüsusda sübh, vallahi, nimətlər haqqında sorğu-sual olmaz. ثُمَّ لَتُسْأَلُنَّ يَوْمَ اِذَنَ عَنِ النَّعِيمِ O gün siz nimətlər haqqında sorğu-sual olunacaqsınız. Qulağa azanın səsi gəlir və sən getmirsənsə, bu tərəfüsə yatmır, çölüb bu tərəfüsə yatırsansa, yaxud da durub evdə qılırsansa, o nimətdən sən sorğu-sual olmazsın. Elə bilmə ki, elə o həmişə işləsən azanı. Əgər o məscid boş qalsa, o məscid tərk olunsa, Allah Taala onu əlimizdən alacaq. Allah Taala onu əlimizdən alıb aparacaq. Çünki Allah Taala razı olmaz ki, onun evi tərk olunsun. Yəni, tərk olunmuş bir tikiliyə çevirilsin. Aydındır. Ona görə qoruyub saxlanan. Əz qardaşlar, sübh namazı məsələsi yay fəslində bir növ bu hazırlıq. Hazırlıqdır və yaxşı şəkildə buna hazırlaşmaq və sübh namazı məsciddə qılmaq. Alimlərdən soruşurlar ki, ən çox Allahın dəvətinə icabət edən, Allaha onun dediklərini qəbul edən şəxs kimdir? Deyir, məsciddə qabaq zərcədə oturan insanlar. Bil ki, məsciddə qabaq zərcədə oturan şəxs, ikinci, üçüncü, dördüncü zərcədə oturan şəxsdən daha çox Allahın dəvətini deyib ki, eşitdi müteahhit edir. Müəzzin çağırdı, hayyə aləssalə, dur gəl namaza. Hayyə aləl fələh, dur gəl qurtuluşa. Əs-salətu xayrun minən nəum. Namaz yatmaqdan xeyridir. Sən gəlmisənsə, demək Allah Taala səni himayəsi altına saxlayacaq, necə ki hədisə qədər səni qoruyacaq və sən Allahın dəvətinə ən çox cavab verən adamsın. Allah Taala bizləri eşidib faydalanan qullarından etsin. Uzu Allahdan istəyirəm ki, bax bu məclis, bu hədislər, bu dərs bizim həyatımızda bir dönüm nöqtə, dönüş nöqtəsi olsun. Və sübh namazlarına məsciddə gəlib gedə bilək, Allah Taala bizləri müvəffəq eləsin. Allah Taala hamımızı eşidib başa düşüb faydalanan, ən gözəlinə tabi olan qullarından etsin. Əs-salamu aleykum və rəhmətullahi və barakatuhu.